İnsanlar qıcıq olublar bu xırda toxunuşlar sözünə. Deyirlər ki, gedib özlərini dəyişdirirlər, ondan sonra gəlib Yox, xırda heç toxunuş dəyişməmisiniz. deyirlər. Eyni gözlər, eyni Çox sima. təşəkkür edirəm. Yəni mən də belə xırda-xırda o da Müğənni İradə İbrahimova üzündəki dəyişikliyin səbəbini açıqlayıb. Sənətçi qonaq canlı verilişində xırda toxunuşlar etdirdiyini gizlətməyib. O bildirib ki, ilk və son dəfə bununla bağlı yazılanlara cavab verir. İnsanlar qıcıq olublar, yazırlar, gedib özlərini dəyişdiriblər. Xırda toxunuşlar etdirmişəm. Özgüvən önəmlidir. İnsan hər şeyi özü üçün gedir. Sonra başqaları gəlir. Ekran gözəlliyi sevir. Mən də çox şişirtmədən, ifrat dərəcədə olmadan etdim. Xırda toxunuşla üzümlə oynadım. Məmnun qaldım. Məmnun qalmayan da var. Sevən onsuz da hər halı ilə sevir. Bundan sonra bir daha bu sual mənə verilməsin.